Bilin ki Allah çoxumuza, 99%-imizə ən uyğun həyat yoldaşı seçib. Bunu mən söz üçün demirəm, bu dəqiq məsələdir. Həyat yoldaşı odur ki, onunla birgə həyat yaşayıb öz eyblərini görəsən və islah eləyəsən. Xoşbəxtliyi gərək zərrə-zərrə yaradasan, əldə edəsən. Xoşbəxtlik bəxtə-bəxt deyil, xoşbəxtliyi yaratmaq lazımdır. Ən yaxşı həyat yoldaşı da olsa sənin həyat yoldaşın, öz üzərində işləməsən, o da səni yoracaq. O qədər adamlar tanıyıram ki, gözəl ailəsini tərk eləyib gedib bir dənə, üzr istəyirəm, yırtıcı ilə yaşayır. Çünki qurdun öhdəsindən qurd gələr. Bu, o mülayim insana yorur onu, bezdirir. Xasiyyətdə olan nöqsanlar rəhmətdir, Allahın rəhmətidir. Qarşı tərəfin nöqsanları. Ona səbr eləyib inkişaf eləməlisən. Onun nöqsanları, eyibləri sənin inkişafın vasitələridir. Yaxşı həyatı qurmaq lazımdır, lotereya deyil.